Ha, bu videonu bax sən üçün keçmə. Niyə görə keçmə? Qardaşın gəlib gecə ilə sənə bir dənə yer göstərir. Kərbəlayı, bax bir dənə buraları çək. Bax görsən təzə yolu, təzə körpü. Qardaş, bax bax bax, Novxanıya gedən yol. Duz gölü, burada bax bizim yerimiz. Qardaşım, 16-nın, bax bir dənə məni çək, qardaşım sənə bir dənə göstərsin, sonra sən Kərbəlayı göstər. 30 yarımın 16-ya qardaşım. Bax özü də ev üçün, bax sizin nəzərinizə çatdırım, bir də oranı çək Kərbəlayı. Ev üçün bax belə qazılıb, hazır. 14 metr qazılıb. Deməli, gözəl qardaşlar, bu yerdə, bu məkanda indi deyə bilərsiniz, qardaş, bura, qarbax, fərdi yaşayışın kupçası əldədir. Torpağın, yəni sənədi falan hamısı bomba kimidir. Kərbəlayı, qonşulara bax bir dənə. Gör nə evlərdir burada. Gör nə evlərdir, qardaş. Hər şey bomba kimi. Yer, məkan əla. Torpaq 5 sot torpaqdır. Düzdür Kərbəlayı, 5 sotdur da. Bax 5 sot torpaqdır. Qiymətə bax bir dənə. Bax, qiymətə bax. Burada 18-19 min qiyməti var torpağın. Qardaşım, sizə əlim yandı. Gecə ilə gəlib çəkirəm. Amma havaya bax, qaralır. Gecə ilə qiymətə bax 14 minə. Gəl götür. Gözünü yum belə. Gəl götür. Niyə? Çünki bax bura, gəl bir dənə Kərbəla, məni çəkir. Bunu elə qapaq elə bunu qoyacağam. Gəl bura Kərbəla, keç ora. Bax, deyirəm. 14 minə belə bir şey axtarırsansa, bu mənzərədə belə bir şey yoxdur. Allah alana da, satana da xeyir eləsin.